Salam dostlar, hər birinizi xoş gördük. Sizlərə söz verdiyim kimi Python-la bağlı silsilə dərslərimizin ilkini bu gün çəkirəm. Python-la bağlı çalışacağıq mümkün qədər çox məlumat alaq ki, imtahanda yaxşı nəticə göstərə bilək. Mövzuları sadədən mürəkkəbə doğru düzəcəm və ən sadə, ən elementar, ən xırda şeylərdən daha mürəkkəbinə doğru getməyə çalışacağım. Çalışacağım bir gündə bir neçə dərs yükləyim ki, qoy imtahana qədər biz Python-ı öyrənə bilək. Yəni biz bu dərslər vasitəsilə tamamilə proqramçı olmayacağıq, sadəcə olaraq müəyyən dərəcədə məlumatımız olacaq, yəni Python-la bağlı məktəb müəllimləri üçün kifayət edəcək qədər məlumatlı olacağıq. Əvvəlcə onu qeyd edeyim ki, biz İndi yazacağım IDE-ni siz Python.org saytından yükləyə bilərsiniz. 3.7.3 versiyasından istifadə edirəm. Və bir də bir şey qeyd edeyim. Mövzuları mümkün qədər qısa eləyəcəm. 8-10 dəqiqəlik videolar olacaq və qısa-qısa hər funksiyanı bir dəfə izah eləyəcəm. Daha sonra növbəti, daha sonra növbəti. Həmçinin hər mövzu ilə bağlı gördüyünüz şəkildə qısa konspektlər də hazırlamışam. Bu konspektləri qruplara da yükləyəcəm. Həmçinin edukompany.az saytından da girib yükləyə bilərsiniz. Videolarla bağlı iradları, təklifləri, sualları olan kimlər olsa videonun yükləndiyi yerdə, yəni şərh bölümünə yaza bilərlər. Həmçinin mənə qeyd edəcəyim e-mail ünvanına yaza bilərlər. Yəni sayta yüklədiyimdə e-mail ünvanı görəcəksiniz. Demək, birinci başlayaq. Qısaca yazmışam bu gün. Birinci standart tiplərdir, amma standart tipləri keçməmişdən əvvəl ilk əmr kimi print əmrindən danışaq. Yeni bir sənəd yaradaq, Python sənədi. Və Python sənədini ilk dəfə icra edəməmişdən əvvəl yadda saxlamaq lazım gəlir. Save əmrini versək, proqramı yadda saxlayaq, hər hansı bir ad verdik və yaddaşda saxlamağa çalışdıq. İndi yaddaşda saxladığımız faylda print əmrindən danışırdıq. Print əmri üçün print işçi sözündən istifadə edirik və çıxış operatorudur. Bütün məlumatlar məhz print əmri vasitəsilə çap olunur. Print əmrində istifadə edirlər tək dırnaqlardan. Tək dırnaq daxilində nə yazılırsa hamısını çap edəcək. Məsəl üçün, salam dostlar yazıram. Dostlar. Və run əmrini icra eləsək, yaxud da klaviaturadan F5 düyməsini sıxsaq, bizə salam dostlar sözünü çap etmiş olacaq. Həmçinin iki dırnaqdan da istifadə etmək olar. İki dırnaqdan da istifadə etdikdə yenə eyni nəticəni verəcək və həmçinin üç dırnaqdan istifadə etmək olar. Demək, niyə məhz iki dırnaq, üç dırnaq və bir dırnaqdan istifadə edirlər? Bunların fərqli tərəfi nədir? Məsələn, salam dostlar cümləsinin daxilində bir dənə əziz sözündən istifadə etmək istəyirəm, məsəl üçün. Yazıram, əziz dostlar. Yəni tanımır, çünki əlavə parametri yazmaq, quraşdırmaq lazımdır ə üçün. İndi salam əziz dostlar əmrini yazıram. Əsas mətindən əziz sözünü dırnaq içərisində götürə bilmək üçün ikisini də eyni cür yaza bilməzdik. Məsəl üçün, ikisini də tək dırnaqla yazmaq mümkün olmazdı. Çünki tək dırnaqla yazsaydıq səhv verəcəkdi. Çünki print əmri məhz tək dırnaq, 3 dırnaq, 3 dənə tək dırnaq və 2 dırnaq arasında yazılanları görə bilir, yəni çap edə bilir. Ona görə mütləq onları bir-birindən fərqləndirmək lazımdır. Bax, hər üç halda çapa verdi. Həmçinin çap əmrinin əlavə 3 parametri də var. Bunlarla bağlı siyahlara keçməmişdən əvvəl izahat verəcəm sonradan. Lakin bu qədər hələ ki print əmri üçün bizə kifayət eləyər. Növbət dərslərimizdə geniş şəkildə print əmrindən danışacağım bir dəfədə. Demək, ilk olaraq tiplərdən danışacağıq. Tiplərimiz, 5 əsas tipimiz var. Number, string, list, tuple, bir də dictionary. Bunların hər biri haqqında ətraflı məlumat verəcəm. Lakin ilk bugünkü dərsimiz əsasən number tipinə aid olacaq. Number tipi özü 4 hissədən ibarətdir. Integer, float, long integer və complex. Yəni bildiyimiz integer tipi tam tipdir.
tam ədədlərlə işləmək üçündür. Long integral onun geniş formasıdır. Elə böyük ədədlər olur ki, onlar integer tipinə sığmır, artıq yerləşmir. Float tipi həqiqə ədədlərlə işləmək üçündür, yəni kəsrlər şəklində olan. Və kompleks ədədlər də A plus BI şəklində olan ədədlərdir. Bunlara da riyaziyyatdan tanışıq, yəni bulanandır. Sonra gəlir sadə operatorlarımız. Sadə operatorlarımız riyazi operatorlardır. Hələ ki, məntiqi və digər operatorlarla danışmıram, amma onları da ayrıca bir dərsdə izah edəcəm. Deməli, əsas operatorlarımız toplama, çıxma, vurma, bölmə, faiz, bölünmədən alınan qalıq və qüvvətə yüksəltmə əməlidir. Əməllər sırasını növbə dərslərin birində izah edəcəm. Amma burada yadımıza saxlayın ki, həmişə birinci, ilk öncə mötərizələr, yəni necə riyaziyyat ediriksə, mötərizələr, daha sonra qüvvətə yüksəltmə, daha sonra vurma, bölmə və ən sonra toplama çıxma əməlləri yerinə yetirilir. Demək, birinci başlayaq cəmləmə əməlindən, ən sadəsindən başlayaq, məsələn, 6 üzərinə gəlirik, 8 nəticə verəcək bizə, 14, digərləri deyilə, məsəl üçün çıxma əməlində də baxsaq, məsələn, 67, çıxırıq, 70 eləməyək. 61 məsəl üçün nəticə verəcək 6. Digərləri də elə vurma bölməni də baxaq. Məsəl üçün 9-u vururuq 8-ə, nəticə verəcək 72. Həmçinin 9-u bölürük məsələn 2-yə. Nəticə verəcək 4,5. Və qüvvətə yüksəltmə əməli 2 ulduzla göstərilir. 6, 2 dənə ulduz işarəsi qoyacağıq. Məsələn, 3, 6 üstü 3-ü hesablayır, 216 edəcək. Sonra gəlirik bölünmədən alınan tam hissə və bölünmədən alınan qalıq məsələlərinə. Bölünmədən alınan tam hissədə, məsəl üçün, 56 ədədini bölmək istəyirik 3-ə. Tam hissəsini tapmaq istəyəndə 56-nın 3-ə bölünməsindən tam hissə edir 18. Qalığı da tapmaq istəsək, 56-nın 3-ə bölünməsindən alınan qalıq olacaq. Qalıq işarəsini faizlə göstəririk, faiz işarəsi ilə 56-nı böləcəyik 3-ə, qalıq verəcək bizə 2. Həmçinin mötərizə ilə də dedik ki, birinci mötərizələr yerinə yetirilir. Məsəl üçün, 56 bölünmədən alınan qalığı tapaq, 3-ə bölünməsindən alınan qalıq və alınan nəticəni nəticənin qüvvətini yazaq, məsəl üçün, 3 kimi nəticə verəcək bizə 8, yəni 2 üstü 3, 8-də hesablayacaq. Ardıcıdır, yəni bir neçə əməldən də istifadə etmək olar. Bu əməllərdən əlavə istifadə edəcəyik riyazi funksiyalardan. Riyazi funksiyalara keçid etməmişdən əvvəl qeyd edək ki, riyazi funksiyalar üçün xüsusi metod çağırmaq lazım gələcək, import mass. Import mass əmrini yazanda artıq o deməkdir ki, yəni import elədik, daxil elədik. Yəni, artıq riyazi funksiyalarla işləmək olar. Bu metod daxil edəndən sonra riyazi funksiyalarla istifadə etmək olar. Help işçi sözündən, yaxud da dir işçi sözündən istifadə etməklə o bütün riyazi funksiyaların hansılarının ibarət olduğunu çağırmaq və onlar haqqında məlumat almaq olar. Məsəl üçün, yazacağım məhz. Və icra edəməyə run əmrini F5 klavişini vursaq. Burada icra edək. Bax, burada bizə sətir göstərir və sətirin daxilində bütün riyazi funksiyaları bizə göstərir. Riyazi funksiyalarla bağlı, hamısı ilə bağlı məlumatlar burada var, qeyd eləmişəm. Onlardan bəziləri haqqında məlumat verəcəm, bəziləri haqqında nümunələr də yazmışam, hesablamanın nəticəsində qeyd eləmişəm. Onlar haqqında ətraflı məlumat alacaq bu videomuzda. Demək, əvvəlki funksiyalarımız arkkosinusdur, hiperbolik arkkosinusdur, kosinusun tərsi. Bunları riyaziyyatdan bildiyimizə hesab elədiyimizə görə üzərlərində çox dayanmaq istəmirəm. Arksinus funksiyasıdır, hiperbolik arksinusdur, arktangens. Arktangens 2 funksiyasında y arqumentini x-a, yəni x-in y-a nisbəti, yəni nisbət funksiyasıdır, yəni ikinci parametrin birinciyə nisbətini tapır. Daha sonra hiperbolik arktangensdir. Digər funksiyaları da